Ağızla gönlünü silmeyi tendelerimiz tam hazır vəziyyətdədir. Və buna işlənən materiallar, bütün materiallarımız hamısı Sənan qardaşımızdan götürmüşük. Sənan qardaşımızın da obyekti yerləşir Saray qəsəbəsində, Saray körpüsünün yanında 14 mərtəbələrin arxa hissəsində. Gördüyünüz kimi təndirimizin qapağı, şişirisi, təndirimiz. Bunu da Sənan qardaşımızdan götürmüşük. Və bu deşiklər də termometrdən yeridir. Və bu təndirimiz. Bütün materiallar hamısı Sənan qardaşımızdan götürülür. Bu yerlər də bura quzunu asmaq üçündür. Belə qoyursan, onun üstünə də quzunu asmaq üçündür.